Ya Allah, salam aleyküm izləyicilər. Amerikadan artıq ikinci sifarişimizdir gəlir. Bu sifarişimizin məxsusluğu ondandır ki, özbək dilində istənilib bizdən saat. Qızılı ilə Zülfüqar qılıncı ilə birlikdə özbək dilində hazırlamışıq. İndi qablaşmanı görürsünüz, qablaşdırırıq. Qablaşdırıb tam qutarandan sonra inşallah ki, göndərəcəyik Amerikaya. İndiyənə kimi 3 dildə hazırlamışdıq imamların adına olan saatı. Azərbaycan, ərəb, türk dillərində varımızdır. Bu da indi 4-cü dil olaraq özbək dilində hazırladıq. Ölkələr baxımından 7 xarici ölkəyə göndərmişik indiyənə kimi. Amerika artıq ikincisidir dediyim kimi gedir. Saatın ölçüləri təqribən 110-un 115-ədir. Azərbaycan dilində olan saatın rəng seçimi var. Qılıncın uzunluğu təqribən 120 santıdır. Gördüyünüz kimi Amerikaya şablonda göndəririk ki, orada rahat quraşdıra bilsinlər və tamamlanır. İndi penoplastla da tam örtülük bunu ki, yolda qırılmasın. Hər yerdən sifarişinizi gözləyirik inşallah. Buyurun.